Birdən alüminium qabda saxlanılması hansı dərəcədə ziyan verə bilər? Bir adamda bir xəbər yoxdursa, onunla neçə vaxtdan sonra polisə xəbər eləməlisən. Dişlərin üzərinə bəzi yollar tətbiq etdiyiniz daşlar və qaşlar dişlər üçün zərərli deyil. Düzgün yatmaq qaydası necədir və necə yerdə yatmaq məsləhət görülür? Sahibsiz itlərlə mübarizə aparmaq üçün gələcəkdə hansı işlər görüləcək? Respublika ərazisində kənd yolları nə vaxt bərpa olunacaq və düzələcək? Çox maraqlıdır ki, bu axır vaxtlar, yəni bunların bu gəmicilərin artılması nənə əlaqədədir. Mənim üçün çox maraqlıdır. Regionun sualı öz işinə başlayır. İlk sualımız sahibsiz heyvanlarla bağlıdır. Tamaşaçımıza Dövlət Baytarlıq Xidmətinin rəisi cavab verəcək. Sahibsiz itlərlə mübarizə aparmaq üçün gələcəkdə hansı işlər görüləcək? Bu il 2014-cü ildə Kənd Təsərrüfatı Naziri cənab Heydər Əsədovun göstərişinə əsasən ilk dəfədir ki, Azərbaycana aral üsulu ilə vəhşi təbiətdə immunizasiya aparılacaq, yenə quduzluğa qarşı. Və bununla da bağlı artıq Dövlət Baytarlıq Nəzarəti Xidmətində çevik dəstələr yaradılıb və xəritələr hazırlanıb Bakı, Sumqayıt, Abşeron və Zaqatala, Şəki, Qəbələ, İsmayıllı rayonlarının meşə zonalarında həm Bakı ətrafı, Bakının özündə də küçələrdə sahibsiz heyvanlara vəhşi təbiətdə aral immunizasiya aparılacaqdır. Respublika ərazisində kənd yolları nə vaxt bərpa olunacaq və düzələcək? Dövlət proqramları çərçivəsində, regionlar sosial-iqtisadi inkişaf proqramı çərçivəsində bizim üzərimizə nə düşürsə biz onları eləyirik. Amma elə yollar var bizim deyil. Yol deyəndə hamı birinci nəqliyyat nazirliyini fikirləşir, Azərbaycan yol servisi fikirləşir, amma elə deyil. Çünki bələdiyyələrin yolları var, şəhər icra hakimiyyətlərinin balansında olan yollar var. Əslində, araşdıranda görürsən ki, o yolun bizə aidiyyəti yoxdur. Və biz çox istəyərdik ki, icra hakimiyyətlərdə, bələdiyyələrdə öz balanslarında olan yolları yüksək səviyyədə təmir etsinlər ki, onlara ünvanlanan iradlar bizə gəlməsin. Biz əsasən magistral yollarla məşğuluq və bu magistral yollarda, cümlədən Bakı şəhərində də böyük tikintilərlə məşğuluq da, necə deyirlər, körpülərdir, yol qovşaqlarıdır, piyada keçidləridir və s. və elə. Amma kənd yolları, əgər bizim balansımızda varsa, bizim də balansımızda var. Amma bizim balansımızda olanları biz, belə deyək ki, həqiqətən də yüksək səviyyədə təmir edib istifadə verir. Söhbətdə isə kənd yollarının özündə yox, kəndlər onun körpülərdən gedir, çaylar üzərində bəzən körpülər olur ki, bunların çoxlu qəzalı vəziyyətdə sovet dövründə tikilib. O vaxtı daşınan yük hara, indi daşınan yük hara, ona dözmür, uçur. Bu məsələ bizə də deyirlər. Kənd yolları elə olur ki, bir körpü 10-15 kəndi birləşdirir, uçdu, əlaqə etdi. Məsələn, Xanalığa gedən yolu biz çəkirik. Orada görürsün, nə buydu təbii fəsadlar baş verir, tez-tez sürüşmələr olur, yol uçulur, dağılır. İndi Xanalıq yolunu biz eləmişiksə, bizim üçün heç bir rayonda yol çəkmək problem deyil. Cənab Prezident Duvat Xanalıq yolunu açısını dedi ki, əgər biz Xanalığa yol çəkmişiksə, biz istənilən layihəni həyata keçirə bilərik. Amma nə qədər mümkün var, imkan var, vəsait var, biz üzərimizə düşən vəzifəni, yəni sözüm odur ki, bir balansımızda olan yolları təmir eləyəcəyik. Hamısının siyahısı da bizdə var, harada, hansı kənddə bizə aiddirsə, biz o işləri vaxtı çatanda qrafik üzrə yerinə yetirəcəyik. Çox maraqlıdır ki, bu axır vaxtlar, yəni bunların bu gəmicilərin artılması nənə əlaqədədir, mənə ki, çox maraqlıdır. Taxıl səpinin də növbəli həkim prinsipinə əməl etməyəm, bir neçə il taxılı taxıl yerinə səpəm fermerlər ki, hansı ki, qısa müddətli, uzun müddətli növbəli həkim sistemindən istifadə etmirlər, monokultura şəkilində taxılı taxıl yerinə əkirlər, həmin sahələrdə taxıl hafına, taxıl böcəyinə də rast gəlindi. Meyvə bağlarının aqrotehnik qayda əməl etməyən, cərgi arasını, bitki aralarını becərməyən, şumlamayan fermerlərin sahələrində də gəmiricilər müşahidə edilir. Amma mütərəqqi fermerlər, hansı ki, becərmə və qulluq işlərini vaxtında və düzgün yerinə yetirir, həmin sahələrdə nə gəmiricilərə, nə də zərərvericilərə rast gəlmək olur. Kənd Təsərrüfatı Nazirliyi olaraq bu cür risklər daimi nəzarətdə saxlanılır. Zərərverici və gəmiricilərin yayılması iqtisadi ziyanlı hədd səviyyəsində olduqda dərmanlama aparmaq üçün müvafiq tədbirlər görülür. Yeməklərin alüminium qabda saxlanılması hansı dərəcədə ziyan verə bilər?
çox qədim zamanlardan belə istər gümüş materialların, istər mis materialların özünün xüsusi kimyəvi xüsusiyyətləri ilə dezinfekt edici xüsusiyyətlərə malik olması. Məsələn, yəqin bilirsiniz, bizim Azərbaycan kəndlərinin əksəriyyətində mis səhənglər olubdur və sular mis səhəngdə saxlanılıbdır. Eyni zamanda o vaxtı, belə deyək də, bütün sultanlar, xanlar gümüş camlarda falan yəni, su qəbul ediblər. Bu nə üçün idi? Çünki orada İonlar, xüsusi ionlar suda və yaxud da ki, yiyəcəkdə olan mikrobları məhv etmə xüsusiyyətinə malik idi. Yəni, bu elə-belə deyildi. Və o, əlbəttə ki, bugün isə çox tez aşınan, çox tez deformasiya uğraya bilən alüminium qablarda saxlanılan qidalar bizim vaxtı ilə saxladığımız gümüş qablarda və yaxud da ki, mis qablarda olan yemək gigiyenik təmizliyində olmayacaqdır. O yüzdən mütləq şəkildə baxmaq lazımdır ki, hansı məhz qablarda qidaların saxlanmasına göstərişlər var və buna riayət edilməlidir mütləq. Və bir şey də fürsət düşmüşkən deyim ki, mən ümumiyyətcə heç bir öz patientlərimə də məsləhət görmürəm bayat yeməklərin qəbulu. Yəni, xəstəyə bəzən deyirəm ki, yavan çörəyi belə suya batırıb yeyə